Azərbaycan insanına xidmət edir. Ölkənin ən taliyə yüklü layihələrinə o rəhbərlik edir. Hazırda dünyanın gələcəyini təyin edən süni intellektin inkişafı missiyasının ona həvalə edilməsi də bu səbəbdəndir. Xarici beynəlxalq təcrübəni öyrənməli, uğurlu modellərdən istifadə etməliyik. Lakin bütün qərarlar Azərbaycanın milli maraqlarına və ehtiyaclarına cavab verən amillə qəbul olunmalıdır. Gələcəyə baxarkən tarixi də unutmur. Tarixi isə yalnız xatırlamır. Onu yaddaşa çevirmək üçün rəhbərlik etdiyi Heydər Əliyev fondu böyük töhfələr verir. Sadəcə öz tariximizə də deyil, bəşəri dəyərlərə göstərdiyi xidmətlə əslində Azərbaycan xalqının dünya irsinə ehtiramını nümayiş etdirir. Vatikanda Heydər Əliyev fondunun dəstəyi ilə aparılan bərpa işləri tarixin daha bir neçə səhifəsini gələcək nəsillərə Azərbaycanın töhfəsi ilə qazandırmaq deməkdir. Bəli, bəzi işlər beləcə gürültüsüz, səssizcə görülür. Nəticəsi gələcəkdə görünür. Bu görüntüdə isə bəlkə də bütün səfərin mənası var. Əsrlərin yaddaşını qoruyan Vatikan bağlarında Azərbaycandan gətirilmiş nar ağacı əkilir. Keçmişdən gələn dəyərləri qoruyarkən gələcəyə bir iz buraxılır. Mehriban xanımın dəsti xətti. Onun ən böyük xidmətlərindən biri isə heç şübhəsiz ölkənin birinci şəxsinə, Ali Baş Komandana verdiyi dayaq, ona verdiyi gücdür. İstər döyüşlərin hərarəti hələ soyumamış əzəli torpaqlarımız olsun, istər dünya arenası. Gördüyünüz kimi, o böyük siyasi hadisələrin içindədir. Amma ən kiçik detalı belə görür, ən kiçik vətəndaşı belə diqqətsiz qoymur. Odur ki, sevilir. Benim kızımı niye getiremsen görerdin? Şuşa kızımı. Mütləq. O da Şuşa qızıdır. Şuşa qızım. Mehriban xanımın rəsmi titulları çoxdur, amma yəqin ki, Şuşa qızım titulu onlar arasında özünün də ən sevdiklərindəndir. Çünki bu ad sevgidən doğulub. Daim sevgi içində olasınız, əziz Mehriban xanım. Ad gününüz mübarək.